Sən xəbərdar olduğunsun hər gün ahımla mənim, var mıydım ki keçərsən hər gün ahımla mənim. Bəzən insan fikirləşər ki, yaxşı mən bir dənə ibadət eləmişəm, adama qəribə gəlir axı. Hə bir dənə ibadət eləmişəm, başlayayım nəsə istəməyə. Düz deyirsən, bu dünyaya aiddir. Adam var axı, bir adamsın bir dənə yaxşılıq eləyər, bir işini aşırdar. Nə olar, adamın adama işi düşər də. Deyərsən ki, bir dənə mənim bir problemim var. Mənim problemimi həll elə. Və yaxud mənim yox, mənim tanışımın bir problemini həll elə. O adam bu işi həll eləyər. Və sonra qarşı tərəfi, işini gördüyü tərəfi özünə borclu bilər. Dilinə də gətirməsə, İçərisində deyək ki, mən bunun işini aşırdım. Sabah bir mövzu düşəndə, söhbət olanda rahat danışar o adamın haqqında. Bu dünyaya aiddir. Allah deyir başqa cürdür. Allah deyir məndən istə. Uduuni, məni çağırın, məndən istəyin. Məndən başqasından üstü söz sözü yandıraram. Məndən istəmək ibadətdir. Allah əmr eləyir. Məndən başqasından istəmə, fəqət məndən istəyin. Açıq aşkara, hətta Musa aleyhissalama hədisi xüsusda Allah Teala deyir ki, ya Musa, mən istəyirəm ki, heyvanatın arpasını, otunu da məndən istəyəsən. Yəni, əlvin altındadır ya arpasını, otunu, filanını, heyvanatın verə bilərsən, onu da məndən yalvara-yalvara istəyəsən. Bu, bəndəçiliyin əlamətidir. Yəni, mənim əlimdə ola-ola, bu mal mənim öz əlimdədir, amma mən bəndəçiliyimi bir uzu verirəm ki, bu mal mənim deyil, bunun sahibi var. Mənim əlimdə olan nimətlərin sahibi budur. Bizdə dua da var axı. Ya mən yəqbəlül gəsir və yəxu anil qəsir. Ey bizdən azı qəbul ilgi bəvəzində çoxu verən. Qəbəl minnəl gəsir və yəxu anil qəsir. Al ginən bizdən, qəbul ilginən bizdən bu azı və əvəzində ver ginən o çoxu. Deməli, Allah-u Teala istəyir ki, bir insan müstəhəb bir iş görsün, o müstəhəb işin dalıcan Allahdan yalvarsın, nəsə istəsin.